Qazax rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qanunsuz olaraq satış məqsədi ilə narkotik maddə əldə edib saxlamaqda şübhəli bilinən rayon sakini Pərviz Əhmədov saxlanılıb. Onun üzərinə baxış keçirilən zaman müxtəlif hükümlərdə və çəkilərdə olan heroin aşkar edilərək götürülüb. Mən narkotik vasitə gəzirdiyim üçün polis əməkdaşlarının elə bil ki, üstündə olaraq tutuldum. Yəni 35 qramla. Faktla bağlı araşdırmalar davam etdirilir.